Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, bugünkü videoda IBAN kodu haqqında danışacağıq. Buna görə bir neçə suallar var idi. Ona görə də qərara gəldim ki, qısaca olaraq bu barədə bir video çəkim və sizinlə paylaşım. Odur ki, IBAN kodunu öyrənmək üçün Kapital Bank'da daxil olursunuz mobil tətbiqə. Mobil tətbiqə daxil olandan sonra kartın özünü seçirsiniz və daha sonra aşağıda rekvizitlər bölümü var. Həmin rekvizitlər bölümünə daxil olursunuz və orada hesablaşma hesabı var. AZ ilə başlayıb. Mən keçid almayacağım, çünki orada rekvizitlər qeyd olunur. Təhlükəsizlik baxımından və sadəcə olaraq qısaca olaraq deyə bilərəm ki, bu böyük bir rəqəmdir. AZ ilə qeyd olunur və rekvizitlər bölümünə keçid alandan sonra dərhal siz onu görəcəksiniz və dərhal onu götürüb istifadə edə bilərsiniz. Ümid edirəm ki, bu məlumat sizin üçün faydalı oldu və kanalımıza abunə olmağı da unutmayın.